səfirlik isə Azərbaycan hökumətinin təlimatı əsasında ABŞ dövləti departamentinə kəskin etirazını bildirmişdir. Bu məlum şəxsin ABŞ-a gəlişinin qəbul edilməz olduğu, ATƏT-in Minsk qrupunun həmsədri kimi ABŞ-ın üzərinə götürdüyü öhdəliklərə uyğun gəlmədiyi, beynəlxalq hüququn pozuntusu olmaqla Azərbaycan ərazi bütövlüyü və suverenliyinə qarşı addım kimi qəbul edildiyi bildirilmişdir. Azərbaycan səfirliyi eyni zamanda digər aidiyyatı dövlət qurumlarına, ABŞ dövlət qurumlarında bu barədə etirazını və məlumatlarını bildirmiş və bu istiqamətdə iş aparırlar. Bunu da qeyd edim ki, ABŞ tərəfi bu məlum şəxsin Vaşinqtona rəsmi dəvət edilmədiyini, onunla hər hansı bir rəsmi görüşün keçirilməyəcəyini və onun gəlişinin rəsmi Vaşinqton üçün də xeyir gətirmədiyini bildirmişdir. Nəzər almaq lazımdır ki, bir neçə ay bundan qabaq ABŞ Dövlət Departamenti rəsmi surətdə öz vətəndaşlarını işğal altındakı Dağlıq Qarabağa getməməyə ciddi şəkildə tövsiyə etmişdir. Bundan da ciddi şəkildə narahat olan erməni lobby təşkilatları müəyyən bir təxribatçı addımlar atmaqla bunun ABŞ-ın siyasətinə hər hansı bir formada təsir etməyə çalışırlar. Deməli, biz xəbər tutduq, Vaşinqtonundakı bu diaspora fəalları xəbər tutduqdan sonra biz dərhal həmin kongresin, bildiyimiz ki, kongresimin iki binası var, biz bu həmin tədbir keçirən binanın qarşısına gəldik. Sözsüz ki, biz orada sözümüzü dedik, əlimizdə şüarlar, çıxışlar elədik. Bir xeyli burada kongres üzvlərini məlumatlandırdı. Eləcə də bu Amerika ictimaiyyətidir. Sakinlər burada çox, yəni bu, həmin bu kongres şəhərciyində çox insanlar var, Amerika vətəndaşları var, müxtəlif səbəblər üzvündən bura gəlirlər və yaxud hər hansı bir tədbirə qatılırlar və nəsə onları məlumatlandırdıq və ermənilər sözsüz ki, onları da bizi gördülər. Nəsə çalışdıq ki, biz onun bu, yəni bu keçidikləri tədbiri bizi neytrallaşdıraq, biraz Azərbaycanın haqq sözünü, onun mövqeyini bu kongresin üzvlərinə, bu ətrafdakılara bildirək. Sonra yenə də bir şey qeyd eləmək istəyirəm. Bu, mən ərdən fikir verirəm bu qəzet, bizim qəzetlərdə elə adi insanlar arasında da belə bir narahatçılıq duyulur ki, güya Sakyanı burada yüksək səviyyədə qarşılayıblar, Amerika kongresi onu tanıyıb, qətiyyən yox, bu belə deyil. Deməli, tədbir necə olub? Bilmirəm, indi yəqin ki, yəni Amerikada, Amerika kongresində belə bir qaydalar var. Hər bir kongresin özünün bir neçə böyük binası var. Haradasa bu şəhərcədə onların 6-7 binası var. Onlar deməli bu binanın adi vətəndaşlar, təşkilatlar, qeyri-hökumət təşkilatları bu binaların içərisində otaq kirayə edib burada tədbir keçirə bilərlər. Yəni kongres Amerikada həqiqətən xalqın hamının üzünə açıqdır və heç bir pul vermədən sən gəlib burada otaq tutub kirayə götürüb burada hər şey tədbir edə bilərsən. Həmin bu otağın içində bu özlərindən bir tədbir yaratdılar. Güya bu kongres səviyyəsində keçir. Qətiyyən yox. Burada bu kongresin heç bir dinləməsində iştirak eləməyib. Kongresin heç bir komitələrin birində iştirak eləməyib.